Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərin tam mərkəzi Heydər Parkının qarşısında çıxarışlı 3 otaqlı, videoda görünən bütün əşyalar qalmaq şərti ilə satılan bir mənzil çəkib sizə təqdim edirik. Deməli, mənzilimizin ümumi sahəsi 89 kvadratdır. 18 mərtəbəli binanın 16-cı mərtəbəsi. 3 otaqlı bir mənzildir, təmir əladır, görünən bütün əşyalar qalır və ən əsası çıxarış əldədir. Kupçalı bir mənzildir. Birbaşa parkın qarşısında yerləşir, təmiri superdir, sanuzelimiz. Deməli, sanuzeli gördünüz. Videonu səbirli formada sonacan izləyin. Videoda bütün məlumat qeyd olunacaq. Əsas seyf qapısıdır. Deməli, qonaq otağı. Belə geniş bir qonaq otağı var. Sadəcə bu uşaq beşiyi çıxacaq. Bax bu bir yataq otağı, bu ikinci yataq otağı. Burada isə mətbəx, burada isə eyvana çıxışdır. Gəlin sizləri bunları çəkib təqdim edim. Tam formada baxın. Deməli, öncə mətbəxi çəkirik. Mətbəx hissəsi 89 kvadratdır. Tam dolu əşyalı satılır. Satış qiyməti 149 min manatdır. Real alıcıya evə baxandan sonra endirim olacaq. Deməli, qonaq otağından da eyvana çıxış var. Eyvanı görürsünüz, qəşəng səliqəli formada. Mətbəxdən də çıxış var. Burada bizim bir yataq otağımız yerləşir. Bu əşyalar qalacaq. Burada ikinci yataq otağımız. Və daxil oluruq ikinci yataq otağına. İki yataq otağı, bir qonaq otağı, sanuzel, kupçalı 3 otaq, 89 kvadrat, əşyalı Heydər Parkının qarşısında 149 min manat. Real alıcıya endirim olacaq. Əlavə sual olarsa qeyd olan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Dəyərli izləyicilər, vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə bizə müraciət edə bilərsiniz.